Bəxtəvər. Günəşlə Mətşin uşaqları olan gün yadındadır. Doğum evi. Yadımdadır. Orada da baxışıb fingirləşirdiniz. Bax, həmən gün Günəşin uşağı öldü. Mən də Fira ilə danışdım. Mətanətin uşağını götürüb verdim Günəşə. Yəni ki, Mətanətin uşağı sağdır, yaşayır. Günəşdə olan uşaq, o Mətanətin uşağı. İndi bildin o deyirsən, cikkildəşmə nə idi? Cikkildəş... Ne dedin sen? Metanet. Yani şu halk. Gəldin idi.